Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov ölkədə narazılıq yaradır. Bu barədə Dəmir Yolu Qapalı Səhmdar Cəmiyyətinin işçilərindən biri DİA-ya məlumat verib. Şikayətçi adının çəkilməməsi şərti ilə bildirir ki, bugün Cavid Qurbanov daha çox özünün və yerlilərinin marağını güdməkdədir. Cavid Qurbanov bugün ölkədə regionçuluğu yaşadan bir nömrəli fiqurdur. Əslində bu fakt onun nə qədər cılız birisi olmasından xəbər verir. Cavid Qurbanova cənab prezident belə bir mühüm vəzifə etibar etsə də, bu adam kənd ağsaqqallığından uzağa getmədi. Bugün Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətində Cavid Qurbanovun qohumlarına, yaxınlarına yerlilərini işləyir. Kimin hünəri varsa səsini çıxarsın. Artıq xəbərdarlıq almışıq, kütləvi ixtisar olacaq. Yenə də hədəfdə Cavid Qurbanovla həmyerli olmayanlardır. Belə zülüm olmaz, dövlət buna əncam çəkməlidir deyə qeyd olunub.